Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Ermənistan mediası Telegram kanallarına istinadla iki Azərbaycanlı əskərin əsir düşdüyü haqda məlumat yayıb. Telegram kanallarında Azərbaycan əskərinin formasında olduğu görünən əli skoçla bağlanmış iki əskərin maşında fotosu da paylaşılıb, onların İrəvana aparıldığı deyilib. Ədalətli Ermənistan partiyasının lideri Nurayr Norikyan da iki Azərbaycanlı əskərin əsir götürüldüyünü bildirib. Onun sözlərinə görə hadisə 18 dekabrda Cermux istiqamətində olub, əsir götürülənlərdən birinin kapitan rütbəsi daşıdığı deyilib. Ermənistan Müdafiə Nazirliyi hadisəni şərh etməyib. Xatırladaq ki, Azərbaycan bugün 16 noyabrda əsir götürülən daha 10 erməni əskərini geri qaytarıb. Bunun qarşılığında dünən əsir götürüldüyü iddia edilən iki Azərbaycanlı hərbiçinin geri verilib-verilmədiyi bilinmir. Azərbaycan Müdafiə Nazirliyi hadisə ilə bağlı heç bir rəsmi açıqlama verməyib.